Azərbaycanda kütləvi zəhərlənmə halları tez-tez baş verir. Xüsusilə yay mövsümündə qida zəhərlənmələrinin sayı artır. Restoran və şadlıq saraylarında keyfiyyətsiz qida, vaxta keçmiş ərzaq məhsullarından istifadə arz olunmaz nəticələrə yol açır. Bəzən zəhərlənmə ölümlə də nəticələnir. Bir neçə gün öncə Bakıdakı şadlıq saraylarının birində 77 nəfərin qidadan zəhərlənməsi isə bu sahədə ciddi problemlərin olduğunu üzə çıxardı. Məsələ ilə bağlı Bakı sakinlərinin fikirlərini öyrəndik. Toylarda ona görə o salatlardır, şeylərdir, bunlara hamısı saxlayırlar 10 gündən, 15 gündən sonra verirlər əhaliyə, əhali də zəhərlənir, bəli. Salatlardandır. Bir gün qabaqki, iki gün qabaqki yeməkləri, yay vaxtıdır, salatlardır, nə salat ola bilər? Valla buna baxır restorana da, hansı restoranlara gedirsən? Ucuzluq yerlərə gedəndə əlbəttə keyfiyyətçi olacaq, zəhərlənmə olacaq. Bir də mən şey bilinməyən ətlər, sonra ora, bura, çox şeylər var. Məncə köhnədir. O salatlardır, mən də televizora baxdım. Yəqin qidalar təzə deyil, keyfiyyətli deyil ona görə. Yəni keyfiyyətinə baxmaq lazımdır. Professor Adil Qeybullanın fikrincə, zəhərlənmələrə əsas səbəb həmin qidaların saxlanma şəraitidir. Qida nümunələrinin hazırlanması, onların yoxlanması və bir də bayat qidaların ümumiyyətlə saxlanılmasının qadağan olunması əsas şərt olunmalıdır. Restoranda qidalar təmiz şəkildə hazırlanmalıdır. Yəni, bunlar uzun müddət saxlanıla bilməz və istifadə olunan qida maddələri təkrar soyucuya qaytarılmamalıdır və utilizasiya olunmalıdır. Onun utilizasiyası üçün də çox sayılı metodlar mövcuddur. Yəni, sanitar gigiyenik tələblərin və təlimatın bütün nüansları gözlənilməlidir. Çünki qida təhlükəsizliyi məsələsi, milli təhlükəsizlik konsepsiyasının bir tərkib hissəsi olmalıdır. Bunu heç kim unutmamalıdır. Qida məhsullarının təhlükəsizliyi sağlam həyatın təminatıdır. Gəlin, qida təhlükəsizliyinə riayət edək.